57-ci ildə Ağdamda doğulmuşuq. 23-25 ildir çöllərdik. Cavan vaxtı bir ev tikdik, onda ermənilər oldu. Düşdük çöllərə, düz 23 ildir kirələrdə qaldıq. Televizorda Sevil Masivi Aşırın rayonuna baxırdı. Reklamı gördük ki, metrolar da orada vardı. Kreditinə torpaq verilir. Özüm ikinci qrup əllərim gözlədim. Biz də mən o qanunsuzluqdan həmişə qaçmışam, səki qanunu bildik. Əgər bu reklam gedirsə ilinə, qanundur da. Getdik oradan müqavilə bağladıq, yer göstərildi. Kreditlə torpaq götürüldü. 3700 manat pul ödəmişdim bir neçə ay müddətində. Başladıq ev tikdim. Evin üstünün dəvrinə qədər hər şey almışdı. Qapısı, pəncərə, hər şey qoyulmuşdu. Mili, hər bir şey çardaq vurulmuşdu. Dedilər, icazə verilmir. Nəyə görə verilmir, nədir, nə fərdi bilmirəm. Elə cəmaat da orada tək mən də öldüyüm. Yüzlərlə adam, prezident aparatına kimi də getdik. Bilmədisi də, dərdimizi kimə deyək. Yaxşı, bu reklam saxtadırsa, bunu niyə televizora qoşdurlar? Cəmaatı niyə aladırlar? Bunlar kimdir? Yox, qanunludursa, onda burada hansı qanunsuzluq var ki, biz eləmişik. Biz də qanunlar, qanunsuz evlər tikilir ki, onlara sənət verilir. Yaxşı, bu nətər mən anlamıram ki, bu qanunsuzu niyə reklama ilinə reklam olunur? Bunu Baxsavit görmür, icra hakimiyyət görmür, bələdiyə görmür, kimsə görmürdü ki, orada olan şirkət elə yolun kənarındaydı. Valla, biraz savadsız adamıq, bilmirəm, haram müraciət edeyim, mən eyniyim. Axırda da hesablandı ki, 23.587 manatdır neçədə pul ödəməlidir əmna. Bu 2 ildən də artıqdır keçib. Nə ödəyən var, nə bilmirik hara. Bir də ödə məhkəməyə getdik, deyir ki, məhkəmə də deyir, Allah öz kömək olsun düzələk. Mən başım çıxmır. Məhcəddir mə? Bu nə söhbətdir? Qardaş, burada mənim sənətlər də var, müqavilə də var. Haradan evinizin dəmirini almışam, ayın neçəsi gətirib təhvil veriblər, ora qədər hər şey yazılıb, qarnı, pəncərə qapılıb, hər bir şey sökülüb, dəmir də yoxdur, hər şey yapaqlar, evin içinə, evimizin əşyaları da var, yığmışdıq ki, iki günə evinizi qutarır, bir təhər yığışacaq, mən kirəyini də çatdıra bilmirəm. 23 yıl kirə qalmaq.